Niye yatmam sana? Yatmıram. Keyfimin lələsisən. Atamdan savayı heç kəs mənə əmr eləyə bilməz. Atam da yoxdur. Deməli, ixtiyarım özümdədir. Puh, lənət şeytana. Bu nə də? Yenə mi? Bu kimdir belə? Sənin adındır da, Nəsib. Çox istəməkdən deyə. Ged özümü sarı. Sil onu qanmaz. Özüm poz. Bu nə də? Nə qorxu eləmirsən tuşla? Yo, gilanar kompotu ilə. Ay, bura sənin üçün məktəb deyə türmə. Sən o rahmat yazacam. Gittir gözümdən. Nəsib, yazma. Yazma, ay Nəsib. Məllim desən dilin quruyar. Hə? Bəyəm, mən sana kütbeyin məllimlərindən savadsız ha? İndi nə olar ki, diplomam yoxdur? Neçə illərdir bu xarabada can kürüdürəm. Bir xata da çıxıb əlimdən. Sən yazmağına sinəmdəki hərif pozulmayacaq axı. Birdən sənin raportuna görə qovarlar məni məktəbdən, qalaram küçələrdə. Çevir məni balalarının başına. Nəsib müəllim, bir qələt deyiləmişəm. Üzüm ayağının altında. Salxımı ilə. Ha ha ha.